vaxtınız xeyir olsun. Xoş gördük əziz tamaşaçılar hamınızı. Yaxşıya doğru proqramı həmişə olduğu kimi eyni zamanda, eyni vaxtda və eyni məkanda sizləri salamlayırıq. Və buradan da bütün tamaşaçılarımıza müraciət edirəm ki, əgər evlərinizdə problem yaşayırsınızsa, doğmalarınızı axtarırsınızsa, neçə illərdir tapa bilmirsinizsə və yaxud da evinizdə hansısa münaqişələr varsa və istəyirsinizsə bu qaranlıq məqamlardan azad olasınız, yaxşıya doğru gedəsiniz və bizə müraciət edin. Güvəndiyiniz bir kimsə yoxdursa, bizə müraciət edin. Canlı telefon bağlantımızı, xəttimizi, nömrəmizi sizə təqdim etmək istəyirəm ki, siz WhatsApp nömrəsi də aktivdir. Zəng vurasınız, bizə qoşulasınız və dərdinizi bizə deyin. Dərmanınızı biz tapaq, göydə Allahın köməkli ilə. 055-254-5104 nömrəli telefonla bizimlə birbaşa əlaqə yarada bilərsiniz və biz sizin işlərinizin yaxşıya doğru getməsinə mütləq ki, kömək eləyəcəyik inşallah. İndi isə mən dünən qaldığım yerdən davam eləmək istəyirəm. Verilişimizi o yerdə yekunlaşdırdım ki, mənim burada Həmidə bir sualım oldu. Bir xanım adı çəkdim, dedim. Burada da bir xanım var idi. O xanım gəlmişdi, biz onun üzünü göstərmədik və elə də yola saldıq. Amma Həmidin sualına bugün cavab gözləyirdik, Həmid öz atası ilə bugün bu studiyada olmalıydı. Amma hələ ki, yoxdur. Hələ ki, yoxdur. Bilmirəm, gələcək ya gəlməyəcək. Mənə elə gəlir ki, gəlməyəcək. Nəyə görə deyirəm gəlməyəcək? Dünən Həmid bizim əməkdaşlara ultimatum xarakterli bir mesaj göndərib. Olduğu kimi mən mesajı sizə oxuyuram. Salam. Axşamınız xeyir olsun. Mən İlham müəllimi nəzərdə çatdırmaq istəyirəm ki, əgər mənim haqqımda məlumatları açıb tökəcəksinizsə, Mənsurəni, nə bilim o birsin, bu birsin, mən sabah studiyaya gəlməyəcəm. Bugün səhər saatlarında sonuncu mesajın göndərdi, mən gəlməyəcəm. Mən başa düşə bilmirəm. Mənsurə xanım, niyə bu cür Həmiddə aqresiya yaratdı? Həqiqətdən üzə qalmaqsı əsil yaşamaqdan daha mı çətindir? Sənədsiz, sübutsuz, əlində bir balaca bir sənədi olmadan. Həmidin timsalında mən bütün tamaşaçılara səslənirəm. Həmid, Əhməd, nə bilim, Vahid, Rıza, Lalə, Şəlalə, kim olur olsun. Olmasa da belə, yaxşıya doğru verilişi öz ampulası ilə davam edəcək. Yəni, əzizlərim, istəyirsiniz bunu başa qalxıc kimi qəbul edin, istəyirsinizsə ultimatum kimi qəbul edin, istəyirsinizsə adi bir. Biz heç kimdən asılı deyilik. Bizim heç kimə ehtiyacımız yoxdur. Yeri gələndə sizin bizə ehtiyacınız var. Mən bunu demək istəmirdim, amma məcburən Həmidin göndərdiyi o ultimatuma görə mən məcbur oldum bunu, dedim ki, biz neyəcəkdik? Öz maddi büdcəmizdən istifadə edib sənədləri düzəltdirəcəkdik. O birsin, bu birsin, hər bir şeyi düzəltdirəcəkdik. Amma Həmidin göndərdiyi ultimatum, bu nə deməkdir? Həmid, biz sənə neyədik? Biz sənə dedik ki, birincisi, sənin anan var, bəli. Ana səhvləri ilə, düzləri ilə bizim anamızdır. Biz sadəcə istədik ki, sən hər şeyi biləsən, hər şeydən hali olasan,
sənə yalan, doğru, yanlış məlumatlara yox, gözünü açıb həqiqətləri görəsən. Və bunu bilmirəm, nə dərəcədə nail olduq, yoxsa olmadıq. Əgər sən istəyirsənsə, əgər gəlib burada oturub, heç nə olmamış kimi atanı sudan duru çıxartmağını və sonra da vətəndaşlığını qoltuğuna vurasan, çıxıb gedəsən, yox, xeyr. Bu veriliş bir maarifləndirici verilişdir. Biz, siz bilirsiniz ki, bir adam əgər efirə çıxırsa, onun qohum var, əqrəba var, dost var, qonşu var, o birisi var, bu birisi var. Şükür Allah, bu verilişə də hamı baxır. Və hamı da zəy vurur, bizə bütün hər şeyləri açır. Ona görə də mən gələnlərdən xahiş edirəm ki, əgər bura gəlirsinizsə, doğru, düzgün danışın. Yalan danışmayın. Əgər danışa bilməyəcəksinizsə, onda gəlməyin. Heç kim sizi gəlib evinizdən dartıb gətirmir və qurban olun, başıma dönüm, gəl oturum, verişdə demirik. Baxın, görün, hamı bilir, bu dəqiqə sosial verişlərin çoxsunda adamları gətirirlər, talpi ilə otuzdururlar, eyni sifətləri o kanalda da görürsünüz, bu kanalda da. Amma mən onu eləmirəm, burada gördüyünüz adamların sifətini heç yerdə görə bilməzsiniz. Mənə lazımdır, mənə reallıq lazımdır. Dəqiqlik lazımdır, düzlük lazımdır. Mən burada aktyor deyirəm, oynayam. Mən haradasa Həmidə başa düşə bilərdim. Ümumiyyətlə, amma bir məsələdə Həmidən barışa bilmirəm. Sənin 27 yaşın var. 15 yaşın yoxdur, 14 yaşın yoxdur, 16 yaşın yoxdur ki, səni atan manipulyasiya eləsin, səni harasa yönəlsin, idarə eləsin. Onu danış, bunu danış. Bəsdir, hə, Həmid. Yekə kişidən, maşallah, özündə, üzündən nur tökülür. Sənin etdiyin hərəkət üst-üstə düşmür. Boyuyla, buxunuyla, ondan sonra yaraşığıyla, sifətinin siması ilə danışıqların etdiyin hərəkətlər üst-üstə düşmür. Harmoniya təşkil edəmir. Doğru danış. Problem sənindir. Həlli yolu. Biz istədik, sən istəmədin, yenə də Allahdan sənə can sağlığı, xoşbəxt olmağını dilərəm. İnşallah ki, mən bilmirəm, olar mı, olmaz mı, sənədlərinlə bir gün sən də Azərbaycan vətəndaşlığını alarsan və layiqincə gedib hərbi xidmətini yerinə yetirərsən, Azərbaycana dəyərli bir evlad olarsan. Allah sənə kömək olsun, bəxtini, taliyini açıq eləsin. Çünki bura Azərbaycandır. Azərbaycanın da qayda var, qanun var. Hər qanun, hər şey, hər bir şeydən alidir, ucadır və vacibdir. Onun üçün də sənin sənədlərinin həll olması lazımdır ki, özündəki, mən gördüm ki, vətənini sevən oğlansan, gedib xidmət edəyərsən, inşallah edəcəksən də. İlham əlim, ona sənəd maraqlı olsaydı, hər halda indiyənə qədər alardı da atası. Deməli, sizə pənah gətirmişsə, bu verilişə pənah gətirmişsə, atasının sələnkarlığına irəli gəlirdi. Mən burada da qeyd elədim. Həmin özü də sələnkardır. Bəli, çünki həmin atanın tərbiyəsi altında böyüyü. Bəli. Yəni, mən ona burada dünənləri sual verdim ki, sən 18 yaşına qədər onsuz atanı da görməmsən, heç ata qayğısı da görməmsən, hansı atalıqdan danışa bilərsən, bir ata ki, səni bədbəxt eləyib, orada ananın əlindən alıb, bu atanın sənə qarşı məhəbbəti, sevgisi olsaydı, səni atanı, ananı həm atasız qoymuşdu, lap reallığı deyək, 18 il atasız qoydu səni, o gətirib burada bir qarı yemək vermək, onu hamıya vermək olur. O atalıq deməkdir. Sənin əgər bir övlad kimi anana məhəbbəti olsaydı, sənə məhəbbəti olsaydı, sənə anasız qoymazdı. Bu illər ərzində səni ananla əlaqələndirərdi. Heç olmasa görüntülü danışdırardı. İndi texnologiya dövrüdür. Amma demək ki, bu sənə birinci övladlarına olan qayğını, diqqəti sənə göstərməyib. Sən hansı atalıqdan danışa bilərsən? Sən hansı atanın sənə olan nəvazişindən, qayğısından danışa bilərsən? Ona görə ikinci sual verdim ki, o biri övladların sənədləri var, dedi, var. Dedim, bəs necə olur ki, sən də həmin atanın dünyaya gəlməsində vəsilə olmuşsan da həmin övladsan. Bəs necə olur onlara qarşı o diqqəti, qayğını göstərib,
Azərbaycan vətəndaşlığını təsdiq eləyən sənəd alıb, sənə almayıb, istəsiydi alardı və ona istiqamət də verdim o kişiyə. Mən baxdım, gördüm ki, o kişi sadəcə olaraq laqeyd Həmidə qarşı, səhlənkar və özü üçün yaşayan adamdır. Onda madam ki, deyir ki, ana öz missiyasını yerinə getirməyib, onda ata da öz missiyasını yerinə getirməyib. Əlbəttə ki, İlham müəllim, 18 il ata atıb həmin Həmidi bacının üzərinə, nənənin üzərinə çıxıb gedib. Mən də əslində dünənləri mən doğrudan da ananı qınadım. Amma bugün Həmidin gəlməməsi və atanın ona sənətlərini düzəltməməsi, o başqa evlatlarına düzəltməsi bundan irəli gəlir ki, o Həmidi evlat kimi də yəqin ki, anasının, yəqin mən də düşünürəm ki, heç bir ana öz evladını axtarmaya bilməz. Yəqin ananın axtarmaması üçün onun atası ona sənət düzəltdirməyib. Mən belə düşünürəm. Mənim də gəlir ki, düz düşünürəm. Mən belə düşünürəm. Bura gələn insanlar, mən keçən günü də dedim, bundan qabaqçı bura gələn qəhrəmanlarla bağlı demişdim. İlham müəllimi sadəlövlüyündən, o qəlbini təmizliyinə istifadə edirlər, allatmağa çalışırlar. İlham müəllim də indi inanır onlara. Yəni, mən hər dəfəsində deyirəm, insan bu qədəmi sadəlövv olar, insan bu qədəmi insanlara qarşı inamla yanaşar. Yəni, bura gələndə həmin hər dəfəsində İlham müəllim dedi ki, yox. Bu uşaq belədir, filandır, yəni onun üzündə məsumluq yağır və mən hər dəfəsində də deyirdim İlham müəllim, o atanın tərbiyəsində olub, o ata onu hərəkət edir, istiqamət verir, manipulyasiya edir. Mən elə gəlir ki, boybuxunla deyil, manipulyasiya olunub o. Sizə bir söz deyim də. Yəni, bugün də atası əgər ana axtarmayıbsa bu 24 ilində. Vəfa xanım, mən illərcə əsl sənətkarlarla işləmişim, əsl sənətkarlarla. Habil Əliyev kimi, İlhamə Quliyeva kimi, ondan sonra Ağxan Abdullayev kimi, Canalı Əkbərov kimi. Əsil Allah dünyaların qəni-qəni rəhmət etsin. Mən bugünkü çıxan o üç badan bir qozlardan işləməmişəm. Amma mən yeri gələndə onlara da öz sözümü demişəm. Çünki heç kimin qarşısında alnım açıq, üzüm ağdı. Amma mən bir insana... Bir insana, baba bu yerə gəlmişkən, məsələn, bu insanlara, bir insana, məsəl üçün, mən, necə deyim, o imkan yaradıram. Amma artıq mən görürəm, o insan bu istifadədən su istifadə edir, onda o adamı qaldırıb çırpıram yerə. Öz gözümdə, ha, yoxsa məcazimi, yoxsa götürüb çırpıram, mənlik deyil o. Sadəcə, mən insanlara inanıram, ən böyüyü də, bədbəxtliyi də bir insanın gözündən, göyə qalxıb yerə çırpılmaqdır. Bax, ən böyük odur. O, nə var, götürsən məni qaldır çırp yerə, mən səni qaldırıb çırp. O, bugün bir şeydir. Bir balaca, ya zədə aldın, almadın, keçib gedəcək. Amma insanın gözündən düşmək çox pis şeydir. Mən də o güvənirəm. Bugün insanlara inanıram. Yenə də inanıram. Yenə də güvənirəm. Biz insanlar bir-birimizə inanmayaq. Neyin yək? Neyin ya? Yaxşı, kimi inanam? Əlbəttə, inamsız da yaşamaq olur. Mən həmişə düşünürəm ki, insanlar, mən hər zaman deyirəm, insanları sevirəm, insanlara güvənim var. Və mən də, yəni, sizin kimi bəzən görürsünüz ki, mən də yanılıram. Və düşünürəm ki, yəni, mən ona saflıq demirəm, insanları sevgidən sevirəm deyə bu mənim də başıma gəlir. Yəni, olub ki, zaman-zaman gəlib. Amma yenə də, bugün də yenə də güvənirəm və düşünürəm ki, insanlar ən azından öz səhvlərini başa düşəcəklər. Və dünən mənim o anasına qarşı olan agresiyamı mən özüm də analiz etdim və düşündüm ki, yox, mən elə gəlir ki, bir ana ən azından bir il, iki il, beş ay, o ana yəqin ki, elə bilir ki, evladı yoxdur. Çünki onun sənəti yoxdur, ana onu axtarsın. Ya o bilmir, hara aparıb ata onu. Ana bilir, ana ilə əlaqə saxlanılıb, ana bilir. Yəni, deməli bu atanın o qədər Həmidə qarşı manipulyasiyası olub ki. Sadəcə Vəfa xanım, ananın içində, bax, indi Allah eləməmiş kimi, gəlin Vəfa xanım, özümüzü bir anlıq qoyaq o ananın yerinə də. Məsəl üçün, yad bir ölkəyə gəl. Qohum, əqrəbə, dost, tanış heç kim yox və yad bir qohum, əqrəbə, hamısı tökülsün sənin üstüə. Gəl burada mübarizə apar ki, mən burada qalacam.
Mən uşağımı aparacam. Ne? Yəni hər bir adamın əslində hər bir insanın yəni subyektiv fikridir. Bilmirəm, bəlkə mən o ananın yerinə olsam mən daha çox şey edərdim. Bilmirəm, bəlkə mən informasiya əslində yaşayıram. Hamı sizin kimi güclü deyil. Bəli, bəlkə mən öz ayağım üstə duran bir insanam. Yəni iş adamıyam. Bilmirəm, bəlkə ona görə mən düşünürəm ki, o ananın səhvləri çoxdur. Bəlkə doğrudan da o ana ucqar bir dağ kəndində yaşayır, amma yenə də mənə elə gəlir ki, soraqlaya bilərdi. Yəni əgər bilirdisə də ki, evladı yaşayır. Söhbət öz ayağı üstündə duran xanımdan yox, sıravi kənd xanımından gedir. Bəli, hüquqi savadı olmayan. Mən heç kəsi aşağılamaq istəmirəm, aşağılamaq istəmirəm. Ancaq onun savadı, onun dünya görüşü, onun dünyaya baxışı, onun kimsəsizliyi, onun arxasızlığı tam... Mən... Gəlin açıq deyək. Bax, bu günləri elə kətlərdə, məsələn, ucqar kətlərdə elə bir xanımlar var ki, gəlsin Bakı şəhərinə gəlməyə qorxur ki, orada çoxluqdur və gəlib bu Bakıda, inanın ki, hər azar bir yeri tapa bilməz. Biri var ölkədən ölkəyə gəlmək. Mən gedim düşüm, məni boyda adam, gedim düşüm, məsəl üçün, heç vaxt olmadığım deyək ki, hansı bir ölkədə, yad bir ölkədə, neyini bilərəm? Hə, mən burada, Həmidin, atasından başqa heç kimdə günah görmürəm. Çünki anası qəşək bir söz dedi. Dedi o uşağı aparanda, dedi narahat olma. Mən bütün sənətlərin qaydasına salacam, hər bir şeyi həll eləyəcəm. Çox üzr istəyirəm, bu sözü deməliyəm. Sadəcə demək də istəyirəm, söz gəlib bura, amma gəlib də deməliyəm. Sadəcə Həmidi gətirib ki, elə qul kimi işlətsin. Onun bunun qabağında. Bəli. Bəli. Yəni mən də düşünürəm ki, başqa o bir evlatlarını sənə... Həmidin yetərincə yaşı var. Əgər başqa evlatlarına... Üçkən eləmək eləyə bilər, amma etmir. Etmir, edə bilmir. Artıq öyrəşib o ayaq. Bəli, öyrəşib. Mən kişiyə bir sual verdim burada, ərkömək kişiyə. Dedim ki, əgər Həmidə deyirsən ki, mən heç bir savadım yox idi, heç bir sənət ala bilmirdim. Bu boyda getdin aranı, turanı gəzdin, ha. Sən getdin orada, xaricdə baş çıxartdın. Sən necə buna bir sənət ala bilmədin? Əgər, yenə deyirəm, Həmidə qarşı hörmətin var etsə bir övlad kimi, Həmidə həmin o ananın, hazır ki, indiki rəsmi nikahda olduğu həyat yoldaşı var, ha. Gedib onun adına keçirdərdi ki, bu ana o uşağı dünyaya gətirib. Bu ananın övladıdır, bu atanın övladıdır. İndi gəlin, mən sizə bir şey danışım. Ondan sonra siz şoka düşün. Bir qadının ürəyini qırmaq heç bir kişiyə yaraşmaz. Verişdən sonra Həmiddən biz xahiş elədik ki, əməkdaşlarımız ona məsləhət bildilər ki, nəzakət xatirinə də olsa, ikicə kəlmə ananla danış. Xoş söz danışır, ananla danışır, yəni ünsiyyət yarad. Həmid başını yerləyərək yox dedi. Mən bilmirəm Həmiddə bu aqressiya hardan yaranıb, bu ruh hardandı, bu nə tərbiyə metodudur. Bax, bu kişi, Fərman dayı, buradadır dünəndən. Bu adam 14 qardaş olublar. Bu qardaşlarla bir yerdə o vaxtı kəsibçılıq olub, neçə illərdə bundan aparıb ana öz əli ilə bütün uşaqları qoyub internat məktəbinə. Sonradan hamısını gəlib götürüb bu Fərman yazdıqdan başqa. Amma Fərman anasına qarşı aqressiya yoxdur. Çünki Fərman harada anasının bir səsi gəlirdisə, hətta başqa, məsələn, Rusiyada yaşayan olsa, anasına nəsə bir şey olsa, anasının tərəfə qaçırdı. Ananın hal-ahvalını soruşurdu. Anaya doğmalıq eləyirdi, yaxınlıq eləyirdi. Çünki bilirdi, anasıdır. Amma Fərman kişi də həmişə belə bir şey yaradıb. Niyə bəs mən? Yəni, niyə mənim o qardaşlarımı apardılar, mən uşaq evində qaldım? Niyə mən? Niyə mən? Fərman kişinin bu gündə taliyyə gətirmir.
Bugünə kimi taliyi gətirmir bu yazdığın. Cavan balası təzəlicə əlindən getdi. Bircə də ümid bağladığı, Allah rəhmət eləsin. Bircə oğlu. Bir dəqiqə damın altında tək qalıb. İkinci həyat yoldaşını atıb gedib. İllərlə bu adam zəhmət çəkib. Ev tikib. Özə çöllü biyabanlıqda, xarabazarı bir gülüstana, el gözünə, məsəl üçün ev tikib, hamı qonum da, qonşu da, hamı o xırdalanda. Hamı bilir ki, bu ev bu kişinindir. Amma bugün o özünün əllərinin qabarlarıyla titiyi evdə yaşamağa qoymurlar onu. İmkan vermirlər. Getməyə də yeri yoxdur. Bir yandan bala dağı, bir yandan evsizliyi. Gör dünənləri, bu kişi belə bir söz dedi, mən gecə səhərə kimi yatmamışam. Deyir ki, cavan balası 20 neçə yaşında itirmişsən oğlunu? 28 yaşında oğlunu itirib. Deyir ki, görürsünüz dedi. Bəli. Mən haradasa şükür edirəm ki, mənim oğlum dünyası dəyişdi. Əgər mən ölsəydim, mənim balam çöllərdə qalardı. Bir atanın bu sözü demək, bilirsiniz nə deməkdir? Dünyanın sonu deməkdir. Düşünür ki, mən əziyyət çəkmişəm. Mən əziyyət çəkə bilərəm, amma mənim balam çəkə bilməz. Onu düşünür bu ata dünən. Bir ata da var burada. Çox qəribə də olsa... Bu atanın çox qeyri-adi bir istəyi var. Bir oğlunu həbsxanaya, digər oğlunu isə ruhi xəstəxanaya göndərmək istəyi ilə bizə üst tutub. Niyəsini birazdan biləcəyik, ekspertləri təqdim edək, ondan sonra... Cavanşir Məmmadov, əməkdar artist, xoş gəlmişsiniz. Vəfa Vəliyeva, xoş gəlmişsiniz. Peyman Sadıqov, xoş gəlmişsiniz. İlkin Əhmədli, bizim dəyərli doktorumuz, indicə gəldi. Alqışlayaq doktorumuzu. Təşəkkür edirəm hər birinizə. Təşəkkür edirəm hər birinizə. Mən eyni şeyi artıq bilirsiniz dedim. Hamı bilir ki, Vəfa xanım Demokratik Gənclər Birliyinin, İctimai Birliyinin dedi. Eyni şeyi hər gün nə qədər deyim. Orada Twitter'da gedir də. Məsəl üçün, Peyman, məsəl üçün, xalqxəbər.az saytının baş redaktorudur. Yəni, hamı bilir də, artıq Twitter gedir orada. Twitter gedir. Yəni ki, bunu artıq demək, artıq papuqay kimi eyni şeyi demək olur. Yəni, problem yoxdur. Əsas odur. Qoy, yazmıyım psixoloji gözünə fəlsəfə doktoru İlham Mirzəyev. Aparıcı da yazmıyım, yazın İlham Mirzəyev. Orada nə var ki? Bugün əməkdar artistlər xalq artisti üçün davə edirlər. Hələ belə əməkdarlar üçün davə edirlər. Bu adı nə deyim, valla. Əsas əməldə göstər, qalanı boş edir. Hamı bilir ki, kim kimdir də burada maşallah oturublar. Hamısı bir-birindən. İlham bəy, ad bir dənə olmalıdır. Dövlət sənətçisi. Bəli. Orada nə əməkdar, nə xalq yazılmamalı. Tam doğru. Azərbaycan Respublikasının dövlət sənətçisi və salam. Bu Türkiyədə də belədir, başqa ölkələrdə. Bu xalq artisti. Əməkdar artisti. Biz əvvəla müğənni artist deyil. Nə də Tarçalan artisti. Tarçalan ifaçıdır, müğənni də müğənnidir. Artist olur dramada, muskomediyada, operada, nə bilim, sirkdə, belə-belə. Yəni, o artistlik başqa bir şeydir. Müğənni artist deyil, müğənni ifaçıdır. Bu bir, ikinci birisi də ki, çox müğənnilər yalandan özlərini xalq artisti kimi təqdim elətdirirlər aparıcılara. Və titulu olmayan müğənnilərin bəziləri də, qadın müğənnilərindən də söhbət gedir. Özlərini əməkdar artist kimi təqdim elətdirirlər. Ancaq, bəli, olur. Ancaq hər bir nazirlikdə... Onu necə ola bilər ki, onu dövlət tərəfindən verilən artıq? Yox, indi bu toyda gəlir, aparıcıya deyir ki, aparıcı soru ki, siz əməkdarsınız, xalqsınız. Heç nə əməkdar deyir, nə xalq deyir. Deyir ki, mən əməkdarım. Ancaq hər bir nazirlikdə hüquq şöbəsi var. Həmin hüquq şöbəsində hüquqşünas əyləşir. Yəni, bir günüsü, günlərin bir günüsü həmin müğənnilərə deyirəm indidən, eləməyin, sizi yüksək məbləğədə cərimə eləyəcəklər və ola bilər ki, siz televiziyalara buraxılmağa bir il, iki il
sizə qadağa qoyunsun. Eləmin belə şeylər. Bu əməkdar, sən solist ol. Tacir Şahmalıoğlu nə əməkdar artist deyil, nə xalq. Əslində xalq artist olmalı idi. Yaxşı oxu gülən gəlim, sən boğazından öpüm. Gözündən öpüm, alnından öpüm. Əməkdar artist olub oxuya bilməmək, oxuya bilməmək. Şəfiyə Fərman Həşimoğlu, 61 yaşım içindəyəm. Başıma gələn müsibətə görə sizə müraciət elədim. 2005-ci ildən bura biz köçüb gələndən yoldaşımı əllə verib buranı tikmişik, yaratmışıq. İndi mənə deyilərsən çıx get, mən hara gedim? 18 il ömrümü bura həsr eləmişəm, əziyyət çəkmişəm. Allah ölənə rəhmət eləsin, oğlum rəhmətliyinə əllə vermişik, tikmişik, yaratmışıq. Oğlum rəhmətə gedəndən sonra bu insanlar təmiz çöndülər. Elə ki, bu bir ildir mən bu problemlərin içində, bu məhkəmələrdə daha yorulmuşam. Mən hara getməliyəm bu yaşımda? Yəni bir güman yerim olsa ki, yaşamağa bir güman yerim var, heç pencərimi götürüb gedərəm. Bunlar mənə heç bir maat ödəmirlər, bir köməkliyə eləmirlər. Bu boyda ev yaratmışam. Bura deməli 2005-ci ildə mən gələndə Allah şahiddir, bir də mənim qorşularım. Bura Abşeron rayon Baytarlıq İdarəsinin yarımçıq tikili binası idi. Heç nə yox idi, 4 dənə quru divar idi. Yoldaşım tərəfindən də müəyyən köməkliklər oldu. Qrup yaratmışam, mən evladımı evləndirmək fikrində idim. İndi Allah belə qismət yazıb. Şah rəhmətə getdi, mənə də dedilər, indi sən də çıx get. Mən də bu xanımdan evladım olmadı. Rəhmətli oğlumun anası 4 yaşı olardı o rəhmətə gedəndə. Mən onu çox əzablarla böyütdüm. Uşağı da bura qeydiyyata sala bilmirəm, sənət vermirlər. Mən 18 ildir məni aldatdılar. 2023-ün fevral ayının 2-sində mənim oğlum rəhmətə getdi, mənim başım yasa qarışdı. Bunlar da dərhal bura sənət düzətdilər, kupsa çıxartdılar, verdilər mənə məhkəməyə ki, daha sən çıx get, lazım böyüsən. İndi mən olmuşam artıq adam. Yoldaşıma çox inanam. Bugünkü gündə mən onun narazılığım yoxdur. Yəni, inanırdım mən. İndi bugünkü gündə yoldaşım da qardaşların sözüm deyil. İndi atıb mən çıxıb geyib 2-3 ildir qalmışam damın altında tək. Mən o evladımın müsibətində 4 bir tərəf bu boy kənd xırdalan gəldi mənə kömək elədi. Yəni bir imkansız. Bunlar elə belə minnətə gəldi, ürəkdən gəlib bir baş sağlığı da vermədi. Axı bu mənim üçün böyük zərbədir. Mən bunların heç bir xeyir şəhərindən qalan adam olmadım. Mənim evladım da yadımdan çıxıb. İnanın Allaha, mən geyib uşağımı ziyarət edəcəm. Mən başımı şişirdim. Ona görə də xahiş edirəm sizdən. Mənə köməkliyə edin. Mən inanıb sizə üz tutmuşam. İkinci həyat yoldaşı, Fərman kişi. Fərman kişi, zəhmət olmasa, mikrofonu yaxın tutun. İkinci həyat yoldaşınızın sizin rəhmətli oğlunuzla münasibəti necə idi? Pis deyil, yaxşı idi. Sizin evladınız az yaşlı idi. Körpə idi. Rusiyadan gətirəndə 9 yaşı var. 9 yaşı var idi. Bəli. Siz bəs neçə ildən sonra ailə qurdunuz bu ikinci dəfə? Bir il keçdi, daha elə bir il ərəfəsində bilsin dedi İlhamət. Mən dünəndən burada deyirəm ki, bu ekspertlərdir, Allah hamısını danı sağlasın, hamımız da salamlayıram. Onda üzr istəyirəm, mən bir haşiyə çıxmaq istəyirəm. Üzr istəyirəm, bir haşiyə çıxmaq istəyirəm. Səlimə xanım, Həmidin anası. Bu dəqiqədə bizimlə əlaqə saxladı. Dedi, çox xahiş edirəm. Mənim adımdan Həmidə çatdırın ki, eybi yoxdur, o məni ana kimi qəbul eləməsin. Amma nə vaxt istəsə, sənədlərinin düzəlməyi ilə bağlı, mən əlimdən gələn köməyi ondan əsirgəməyəcəm. İstəyirsə, gəlsin mənim yanımda. Mənim qucağımı da, evimin də qapılarını onun üzünə açmışam. Bu, Həmidin anasının, Səlimə xanımın dediyi söz. Bu da Həmidin və onun atasının hərəkəti. İndi Vəfa xanım, bildinizmi? Ana anadır. Ana anadır.
İstər nədir, ananın cavanına da qurban olum, qocasına da qurban olum, dünyası dəyişənlərin qəbrinə də qurban olum, ruhlarına da qurban olum. Ana anadır, ananın ayağının altına da qurban olum, dəydiyi ləprə də qurban olum. Bəlkə də o anaya o qədər güc, yəni necə deyərlər, hədə qorxu gəlinib, o ana özü gəlməyib, amma bugün o göstərdi ki, bəli. Bəli, o gördü ki, analığı bildirdi. Bəli. Ana öz növbəsində... Öz evladını heç nə istəmir. Eybi yoxdur, məndən imtina eləsin, məni görməsin, mənə nifrət eləsin. Amma məni belə qəbul etsin, amma o məndən imtina eləyə bilər. Amma mən ondan imtina eləmirəm və onun sənədlərinin düzəlməsində mən içərli kömək eləyirəm. Nə lazımdır, balamın sənədi düzəlsin. Mən elə bilirdim, mənim uşağımın sənədləri çoxdan düzəlib, deyir, amma bilmirəm. Çünki mənim həyat yoldaşım, Həmidin atası söz vermişdir ki, bütün sənədlərin yoluna salacam. Amma təəssüflər olsun ki, bugünə qədər olmayıb. Mən indi Fərman kişiyə başqa bir sual vermək istəyirəm. Fərman kişi... Necə olur ki, illərlə əziyyət çəkəsən, ev tikəsən, ev qurasan, daşı daş üstə qoyasan, bir qaranquş yuvası kimi kimsə gəlsin, bu yuvanı uçursun və yaxud da buna cəhd eləsin. Bu hadisə haradan başladı? Mənə bir əvvəldən başda görüm, nə baş verdi ki, bu hadisələr belə gəldi, bu dərəcəyə çatdı? İnan mənim. Uşaq əskərlikdən gəldi, işə düzəlməlidir. Bir iki nəri şirkətdən maraqlandıq, uşaq çox gözəl elektrik. Yəni, mankör idi da bu, tok işindən çox gözəl. Ümumiyyətcə, ikinci sahəsində hər şeyi öyrətmişdim ona. O evləri göstərsinlər, o remont edib, əl-ələ verib. Yəni, gözəl sənətkar idi. Dedim ki, bu uşağın sənətləri, mən bunu əskərliyə, bizim... Lazımı orqanlara getdim, özüm zəng elədim ki, bunun yaşı tamam olur, heç yerdə qeydiyyətdə deyil. Mən özüm təhvil verdim, mənim oğlum qoy Azərbaycana qulluq eləsin. Onlar da qeydi aldılar, yəni getdi əskərini çəkdi, gəldiyində harası qeydiyyətdə düşməlidir. Şirkətlərin hansına getdim, dedi ki, Əmircan, bu Bakı şəhər propiskası olsa, həmin yüksək maaşı alacaq. Həm də yəni bu daha real olur, daha... İnandırıcı olur. Gəldim evə, bizim daha neçə il dözmüşəm, al bu sənətləri. Deməli, biz yaşadığımız həyatda 32 dənə ev tikilib, həmin mülkün ərazisidir. O baytarlıq idarəsinin həm binası, həm də ərazisi. 32 dənə evə sənət verilib, mən 18 il burada külük vururam, mən sənət vermişsin. Niyə? Günahım nədir? Mən cəhənnəm, mənim uşağımın gələcəyi var. Mən gözlədim, əskər geçsin, gəlsin, bir işə düzəldim. Söhbət ondan başladı, yavaş-yavaş, bir gün, üç gün evdə üzr istəyirəm hamızdan. Axı, mən də insana, mən bir sözü insana, şuuru insana, uşağa beş dəfə deyərlər. Hər gün gəlirəm, axşam ki, nə xəbər var, nə oldu? Xərci nədir, mən borcu... Yoldaşımdan, xərci nədir, mən kömək eləyim, sənətə alaq. Bunu, mənim sözümü deyir, üzr istəyirəm. Mənim çörəyim yiyir Özgənin ağlı ilə mənlə. Bu haram bu, həyat deyil. Ar bir gün partladım evdə bir əsrə söhbət oldu. Dedim, mən sənətlərə görə, özümə görə istəmirəm. Mən and içirəm. Mən bura qeydiyyata düşməyəcəm. Nə də səndən zaks kəsirməyəcəm. Bu uşağı qeydiyyətə salaq. Sizə bir söz deyim. İşə düzəlsin. Onda o ev əvvəldən yoldaşınızın adına olur. Xeyr, o mülk, ümumi mülk devlət balansında olmuş bir mülkiyyət olub. Hər vəzə çıxarılıb, bunlar alıb oranı. Yaxşı, dövlət balansından, məsəl üçün, kim hədiyə vermişdi, kimə vermişdi? Hədiyə döyləyək, qardaşları alıb oranı. Onun qardaşları almışdı. Oradan da bir sot... Yəni, qaynınız almışdı da oranı. Bu bir sot torpağın içində dörd dənə quru divar verdilər ki, mən, bax, nə qazı, mən lazım olsa insanlar var, qorşularım, gətirəm. Bildim, uşaq da döyləm, mən nə yaşlı. Bircə dəqiqə, bir dəqiqə, üzr istəyirəm. O qonşuları ora gətirməyə ehtiyac yoxdur. Siz orada yaşadığınız devirdə qaz pulu, işıq pulu, su pulu sizin adınıza olub qəbizlər. Xeyr, Cavanşirin. Kimin adını olub? Yoldaşımın adını. Ədəvə səlam da. Sübutu dəlil budur. Niyə olub bu onun adına? Sənin adı olu idi da. Yox, axı bu torpaq qardaşının adını olduğuna görə. Sizin rəsmin yanınızda yoxdur. Bircə dəqiqə. Necə?
Torpaq qardaşının adına olduğuna görə imamı çək gəlirdi. Bir dəqiqə, bir dəqiqə. Torpaq qardaşının adına olanda siz o torpaqda 2 sot, 1 sotluq yerdə ev tikmişsiz də, düzdür? Bəs yarımçıq tikilini ev eləmişsiniz. Evi tikən vaxtı bələdiyyədən, icra hakimiyyətindən heç kim gəlib demədi ki, qardaş sən burada nə edirsən? Bunları danışacağıq, amma yani, reklamlardan sonra. Qısa bir reklamımız var, reklamları ayrılaq ondan sonra. İnşallah. Ağsaqqal, xoş gəlmişsiniz. Götürün mikrofonu. Biraz yaxın tut, zəhmət olmasa. Mikrofonu yaxın tut. Buyur, eşidirəm. Mən sizi görməyimə görə çox şadam. Təşəkkür edirəm. Allah canını sağ eləsin. Oturan yoldaşlara da bu, hamısını sizə də xoş gəldin deyirəm. Allah Cavanşı müəllimi də mən uzaqdan, yaxından mən utanıyırım. Kişi sözü deyir, Mustafa'nı deyir, vaxtımız gedir. Deməyim budur ki, Mustafa yerinə Cavanşir deyildi. 2010-da yoldaşım rəhmətə gedib. Ocaqdan 11 otaqdır. Evi deməli... Mikrofon yaxın tut biraz. Evi də mən özüm zəhmətlə tikdirdiyim evdir. Evin də qubçum buradadır. Evin də qubçum zədir, hər şey. Götürüb oğlum, mən xəstə oldum uzun müddət. Götürüb öz adını keçirmişdi. 27-ci Natarus var, Eldar dadır. Götürüb onun adını ki, evi keçirmişdi, mən mülkədaram. Mən də xəstə idim. Bir gün varam, sabah ucu açıqım deyidim. Ölüm deyə elə bir ki, ölmüşdüm, üstümə ağ çəkmişdilər. Elə bir ki, Allah... Ay, şirin bala kişi, dayan. Ay, mənim Bakılı bacım, gəl bura. Gəl bura yanma, gəl. Bu, bunun həyat yoldaşıdır, ikinci həyat yoldaşı. Otur yoldaşın yanında. Sən kişi oyan otur, otur həyat yoldaşın yanında. Otur, otur burada, otur burada. Ay, sağ ol, mənim əziz canım. Al mikrofonu. Ay, sağ ol. İndi sən mənə de görüm. Bu şirin bala kişinin dərdi nədir? Düz otur, belə otur, rahat otur. Yox, belə otur. Narahat olma, üzü belə dan. Üzü tamaşasılar, ora. Mən eşidirəm sizi. Gel, belə deyalım ki, mənə bax. Hə, mənə bax, belə otur. Ay, sağ ol, mənə bax. Dərdi budur ki, valla. Mikrofonu yaxın tut. Uşaqları ona gün verib, işıq vermirlər də. Vermirlər. 11 otağı dikib düzəldi bu kişi. Deyir ki, yox, anamız eləyib, belən çiydi elə. Valla, gedib gələb, mən də evimi gördüsə, belə balaca evdə, onunla yaşayıram da bir yerdə. Valla, nə bilim, tuvalətim küçədə, zibirxananın yanında, hamamım yox, belən çiydi qalmışıq belə. İstəyirik, gedib onun evində hamamın dikib də düzəldi, bir kukuna olub, bir də ki... Ev olub da, bu kişi düzəldib, kişi... İndi sən mənə bir dəyəm bunu deyirəm. Sən bu kişinin ikinci həyat yoldaşısan. İndi dayan. Neçə ildə ailə qurmuşsunuz bu kişi ilə? Neçə ildə ailə qurmuşsunuz? 2010-cu ildən. Şey, nikahınız var? Nikahımız hələ təzəliklə olmuşdu da. Bizdən ki, ancaq biz kəbinlə yaşayırdıq. Kəbin oldu. Kəbin, amma nikah bağlamışsınız. Nikah bağladıq, hə. Ay, sağ ol. İndi sən qeydiyyatda haradasa, bu kişinin evindəsən. Yox, öz evində, qeydiyyatdayım. Ay, sağ ol. Amma bu kişi indi sənin evində yaşayır. Hə, bu kişi öz evində qeydiyyatda durur. Qeydiyyatda öz evindədir, amma sənin evində yaşayır. Mənim evində yaşayır, orada yaşama mümkün deyil. Balalar da orada yaşayır. Balaları yox, balaları bunun evində yaşayırlar. Bunun evində yaşayırlar. Bunun evində yaşayırlar. Möhkümə də bölüb, onlara verilib. Həştad kvadratı oturub, onun deməli, oğlu. Biri dörd otağı zəbd edib, kvartant verirlər evi. Öz başınalı, bu kişiyə nə bir köpü vermirlər. Yaxşı. İndi mikrofonu ver buna. Ay, sağ ol. Şirin bala kişi, mikrofonu biraz yaxın tut. Eşidirəm. Qeyd edeyim ki, əziz tamaşaçılar, Şirin Bala kişinin 80 yaşı var hal-hazırda. Yəni, 4 övlad atasıdır. Birinci həyat yoldaşını 2010-cu ildə itirib. İkinci dəfə bu xanımla ailə qurub. Biraz belə nikahsız yaşayıblar, amma sonradan rəsmiləşdiriblər, rəsmi nikah. Hal-hazırda... İki övladı ilə bağlı şikayət edir. Birinin həbsxanaya getməsini istəyir, birinin də ruhu xəstəxanaya getməsini istəyir. İndi gəlin, bugünə bunu, bu atanı bugünə gətirən, bu addımı atmağa vadar edən səbəbləri öyrənək. Şirin bala kişi, gəl əvvəldən başlayaq.
Neçənci ildə ailə qurdu rəhmətli ilə ilk dəfə? Deməli, elə bir ki... Neçə yaşın var idi? Yaxşı, 25 yaşım var. 25 yaşım var idi, ay sağ ol. Neçə il ailəli qaldınız? Ailəli elə otaqda ne? Elə 2010-acan ailəli. 2010-acan ailəli qaldınız. Və neçə evladınız dünyaya gəldi? İki qızdı, iki oğlandı. İki qız, iki oğlan. Hal-hazırda iki qız, iki oğlan, onlar da ailəlidirlər mi? Ailəlidir. Biri... Böyük qızım ailəlidir, ikisi də ailəlidir. Böyük qızım ailəlidir, başa düşmədim. Yox, böyük qızım da ailəlidir, böyük kişiyi də. Hə, ortancıl bəs? Bəli. Ortancıl, oh. Onların ayrıdır, evləri ayrıdır. Hə? Ayrılıblar da, hə? Ayrılıb, üçüncüyə gedib, ondan da bir dənə oğlu var. Hə, hə. Demək... Deyəndə, o iki, demək ki, qız deyil, köçürmüşəm. Abşorunda toy eləmişəm, böyük üçün. Əksi, toy eləmişəm, sənin atalıq borcunu yerini getirmişəm. Mən, şimdi, yəni... Məhz mən deyim sizin yerinizə. Yaxşı, şirin bala kişi iddia eləyir ki... Böyük oğlu tərəfindən döyülür, nəvələri tərəfindən təqqir olunur, döyülür, kiçik oğlundan da narazıdır və qeyd edir ki, kiçik oğlunun biraz ruhi problemləri var. Böyük oğlunun adı nədir? Mayıs adı. Mayıs. Yaxşı, bu Mayıs'da nə problemlər yaşadır? Niyə görə mənim övladlarını öyrədir sənə qarşı? Mayıs deməli... Niyə nəvələrinin sənə qarşıdır? İlham məlim, mikrofon yaxın tut. Mayıs deməli 80 kvadratda 2 otaq vermişəm. Ən gözəl evdə, xalçası, meybili, lüstri, hər şey vardı içində. Deməli, o 2010-dan da evləri yarı bölmüşlər, kiriyə verdi, məbi yoxdur. Mən də ki... Mən də elə belə gəlib məsələdən qalırdım, gedirdim məsələdən də, mən gəlib evə deyirdim, çıxıb gedirdim. Deməyim budur ki... Onu birinci batısı qızını evləndirmişdir. Deyən, bir dəkə, mikrofon birin verin, zəhmət olmasa. Evləndirmişdir. Amma bir-bir danışın, yaxşı, bir-bir danışın. Hə. Hə. Birincisi də öz batısı qızı ilə evləndirib. Oğlun öz batısı qızı ilə Şirin Bala kişi evləndirib. Şirin Bala öz maisi evləndirib. Sonra bunların da iki dənə əkiz uşaqları olub. Sonra körpə-körpə həmin mayıs bunları atıb. Anası hələ sağlığında. Niyə atıb? Səbəbi nə idi? Atıb da gedib başqa adamları qoşulub. Onun bunu ailəsini dağıdıb. Bizdə olan məlumatlara görə mayısın pis vərdişləri olub. Pis vərdişləri olub. Narkotik demək. Bən niyə demirsən, narkotik alicəsi olur? Mədə narkotik alicəsi olur. Ay, sağ ol. Ayağına iğnə vurur. Bir də pis bir işlərlə məşğul olur. Gedir, oğurluq eləyir. Bunun qardaşı, qardaşının evinə soxulub, lonla, zadla gəlir, qardaşının ürəyi partladı ələ o şeydə, biləcərdə. Aha. Altın saylı. Öz əmsinin evinə girib. Öz əmsinin evinə girib, oğurluq eləyir. Yox, sarını oğlamağa girə bilməyib, sındıra bilməyib. Prosa gedib qoşunlarla, lonla, zadla gedib, yaxşı ki, elə qapını açan olsaydı, onu bəsələ ondan öldürərdi. Belə bir pis şey vardı onda. Xatırladım ki, bunlar hamısı, bu deyilənlər, Gülçöyrə xanımın iddialarıdır. Yəni, biz bilmirik. Artıq gəliblər, hələ ki dinləyirik. Yəni, təbii ki, araşdırılmamız olacaq inşallah. Gecə soruşun, makrinlərə demişik ki, bu evi satmağa. Deyir, ora kriminalını yerdi. Onlar təhlükəli adamdır. Heç kim onları, inanın səbaha gedib evinə, mən də orada, bankanı, o ikinci yoldaşı, bankanı bizim vızıldadır başımıza. Bax, Gülçöyrə xanım, Gülçöyrə xanım, sizə bir söz deyim. Mən... Ona çinməyə geçsin, belə. Mən bu kişini tanıdım. Mən bu kişini tanıdım, açığı tanıdım. Niyə tanıdım? Mən sizi indi yox, haradasa, mənim yaddaşım çox itidir. 90-cı illər idi, 88-90-cı illər idi bu kişi. İçəri şəhərdə, indi mən deyəcəm, yalan deyirəm, yoxsa yalan? Sən öz həyat yoldaşınla bir yerdə xalça qiymətləndirirdin. Özdə antikvar xalçalar. Oradan keçəndə mən bu kişi də çox laçın kişi idi. Mənim yaddaşım, kafam mənim. Yalan deyirəm, deyirəm, yalan deyirsən. Düzdür mü? Düzdür. Lətif kərim olsun. Ay, sağ ol. Sonra xalça yeri var idi, Azərbaycan xalçası var idi ya. Bəli, bəli. Gəncilikdə. Bəli. Görmüşsün, o həmin... Bəli.
onun tələbəsi idi. Bu kişi o zamanlar da pula pul demirdi, ha. Bəli, bəli. Qılıncını sağa sola kəsən vaxtı idi. Bəli, bəli. Xanım, bəs onda siz haradaydınız? Siz haradaydınız onda, bunlar bilirsiniz. Mən yox idim, mən sonralarda... Bu 2010-da gəlir. Mən kişini tanıyıram. Bu kişinin həyat yoldaşı. Yaxşı. Yaxşı, kişinin bala kişi. Bəli. Harda yanlışlığa yol verdin ki, sənin bu evla iki oğlundan biri düz əməlli başda olmadı? Birinə böyüyü örgədir ki, o kişiyi iki dənə ikinci yoldaşıdır. Yaxşı, tərtərdən. Sənə bir söz verir. Böyük niyə örgəsin axı? Ata malından deyir, yaxşı oğul neyinir ata malın? İnsanın özü... Özü yeri gələndə düzdür, atadan mülk qalarsa əgər belə halalıca o qalır evladındır. Amma yaxşı oğul özü qazanmalıdır, özü əziyyət çəkməlidir. Yoxsa atanı diri-diri qəbrə basdırıb, mala mülkə sahib olmamalıdır. İndi yaxşı nədir, bu oğlun nə istəyir səndən? Onsuz da məhkəmə öz olub, sənə də ayrıb yeri veriblər, onaları da veriblər, hamısı bölüblər. Mən sizin haqqınızda bir məlumat da deyim, bir dəqiqə, bir məlumat da deyim sizin haqqınızda. Bildirmişsiniz ki, oğlunu çox ərköyünü elədiyinə görə, bu yollara getdiyinə görə hirslənmişsiniz, əsəbləşmişsiniz, həyat yoldaşınızı qınanmışsınız ki, sən onun nazı ilə çox oynadığın üçün bu uşaq bu yola düşüb. Və evladınızı dəst vermək üçün. Siz evdən çıxmışsınız, düzdür mü? Bəli, elə bir ki, bizim elə bir beş parmaq kimi bilir. Mən o üçün, bağışlı, İlhan müəllim, mən o üçün maşını almışım yaxın içində, texniki qoymuşam, üçüncü kursdan qaçdı, deməli, toy elədi, bacım qızını aldım onun üçün. Getdi, pis uşaqları qoşuldu yatırma uşaqlarına. İlişdi bu, biri maşını aparır, uğrayır, bu da pervajaş. İkisi tutuldu, bu qaldı bu ayırda. Bu da indi, axırda getirdim öyə, bacım qızını da getirdim, iki nəkin uşaqlar, oğlan uşaqlar. Böyüdülər, elədilər, yola gedmə ayrıldı. Bacım Qızıl mağazında müdür işləyirdi, Əli Bayramda. Bacım götürdü, üç yaşında bunların ikisini də saxladı. Bacınızın adı nə idi? Hacı Mina xanım. Mina xanım. Bəli, bəli. O rəhmətə gedib, yoxsa qalır? Əli Bayramda onun qızı uçanı olur. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Köhnə Qızıl mağazı. Hələ sənə o Göyçə xanım idi. Allah onu rəhmət eləsin. Tanıyırdım Mina xanım. İndi qulaq az. Yaxşı. Artıq mən səni artıq nəsillicə tanıdım. Tanıdım. Bir dəqiqə dayan. Yaxşı sən hal-hazırda öyüd verən, nəsiyyət verən bir vaxtında adam da oğlunun bu yola düşdüyünə görə öz həyat yoldaşı qınıyıb və papağın götürüb evdən çıxıb gedərmi? Yox. Sən qalıb oğlunla mübarizə aparmalıydın. Oğlunu düz yola çəkməliydin. O acıq eləyib, kişi öz evinə niyə acıq eləsin, geçsin? Məsələn, sənin yaxşılığı da deyirəm, bunu da deyirəm. Sənin yanlışlığın orada olub ki, sən qapını örtüb çıxıb gedibirsən ki, mənim oğlum bu yola düşüb. Ata evladın atmamalıdır, necə atmamalıdır? Yəni, sən çarpışıb vuruşmalıydın, öz evindən sən niyə acıq edib getməliydin? Yəni, bir anayanın üstünə buraxıb da, yəni bir oğlu anaya tapşırıb da evdən çıxmaq, yəni bir ata əgər bunu bacarmıb çıxıb gedirsə, anaya ümid eləyirsə, məncə heç də düz deyil, ona görə bugün bu mirankdır da. Ana, öz uşağımı bağışlar. Ana, bilirsən deyincə. İndi yaxşı. Bu kişi əvvəldən hamısını bir-bir danışacaq, narahat olmayaq. Hər şey nə var? Bir dəqiqə, xanım. Sıfırdan, A-dan Z-yə kimi hamısını danışacaq, narahat olmayaq. İndi isə sizə başqa bir atadan danışmaq istəyirəm. Bugün elə bir atalar günüdür. Dünən bugün. Gəlin, bir sujetimiz var. Onu izləyək, ondan sonra danışacaq.
Mən Əliyev Gülbüşürlü oğlu 1971-ci ildə Gəncə şəhərində anadan olmuşam. Üç uşaq idi, iki qardaş, bir dənə bacı. 8 dəfə həbsdə olmuşam. 1991-ci ildə Həsənova Səbinə atasının adını bilmirəm. Onunla tanış oldum Gəncə şəhərində. Götdüm, gətdim evə. Ailə qurdum. Sonra mən getdim həbsə. Həbsdə düzü bildim ki, mənim bir dənə oğlum var. O da yoldaşım öz elə bir familiyasını veribdir oğluna. Mən familiyamı verməyib. Öyrəndim ki, Həsənov Elnur Ülvi oğludu. Həbsdən çıxdım 1992-ci ildə. Gəldim, uşağı gördüm. Uşaq məndən qaçmırdı. Mənə yaxınlaşırdı tadım. Amma qaynənəm rəhmətlik. Uşağı məndən çəkirdi tez-tez. Ki, mənə yaxın durmasın. Bir də getdim həbsə. Gəldim, gördüm ki, həmin evi satıb da gedib başqa yerə. Oranı da axtardım, tapdım. Getdim həbsə. Bıraxıldım, gəldim, gördüm ki, oranı da satıblar. Məndən uşaq qaçırdı. Türmədə məndən helələri var idi ki, 10 də mən tutulublar. 12 də mən tutulublar. Amma yoldaşları atmayıbdı onu. Tadım yanına gəlib gedirdilər. Mənim kəmə çıxdı, getdi. Nə bilim, bilməm niyə. 2006-cı ildə getdim həbsxanaya. Gəldim, gördüm ki, bacım mənim evimi satıb. Anama və mənə məxsus olan ata evimi satıb. Mənim razılığım imzamı olmadan, anamın imzası olmadan. Bacımı da axtardım, baxdım, yeri bilən yoxdur. Heç kim tanıdı, heç kim bilmərdədir. İndi qalmışam çöllərdə. 3-cü ildə çıxmışam, anda çöldə, yay qışı anda çöllərdə, yatıram maşında. Qonşum maşında yatıram. Biri paduşka verir, biri mənə yemək verir qonşularım. Yazıqları gəlir. Gündüzə fırlanıram, iş olur, işləyirəm, iş yoxdur. Gedib ona buna deyirəm ki, imkan varsa mənə bir maçı mənə verib özümə yemək alır. Paltaramdakı ancaq qonşularım yiyor. Həbsxanada olanda insut keçmişəm. Mən istəyirəm oğlumu görüm. Bir də mənim evim qayıtsın. Ali heç bir istəmirəm. Mən də oğluma bir dənə sualım var ki, ay oğlum, mən nə görə qaçsam? Bir də yoldaşıma sual vermək istəyirəm ki, nə görə qaçırdılar uşağı məndən? O da hanı 20 ildir görmürəm. Yəqin özünün günahı var. Ona görə məndən qaçırdı ki, heç bir şey bilinməsin. Mən elə fikirləşirəm. Anasının günahıdır ki, mənim oğlum gəlmir mənim yanıma. Oğlum bilir ki, mən yaşayıram həmən evdə. İndi də gələcək, öləcək, ora satılıb, ondan sonra vabşı görə bilməyəcəm mən. Qalacaq vabşı belə oğulsuz. Oğluma demək istəyirəm ki, əgər mən görürsənsə də, gələ axtar, tapmayı mən. Yapışıb qalıbsan mamanın yanında. Ha, baxsa bir baxsa olacaqsa peşmana bala. Mən sənə deyirəm bunu. Mənim haqqım var sənin üstündə. Sən onda yadında saxla. 20 ildir səni görməm, Həsənov Elnur Ülvi oğlu. Utanırsan mı bir? Heç olmasa dostların yanında. Sana sual verən varmı, atan kimdir? Sən nə deyirsən onda? Mən ona məhdələm, valla. Heç olmasa axtarıbsan mı məni? Mən səni axtarmışam. Həm bir anana sual verirsən mi ki, ay mama, mənim atam gedir həbsxanaya, gəlir, axtar, tapır məni. Sən bu evi satırsan, gedir oradan alsan ev. Niyə alırsan? O sual ver də bir anana. Sən cavab verə biləcək. Elnur, əgər mən görürsənsə də, studiyaya gəl. Spesə. İnsafın varsa, bildin qılır. Hörmətli ekspertlərimiz, mən valla söz tapıram demək. İndi sizə bir sual verim, üçünüzə də. Bu atanın haqqı varmı bugün evlad axtarmağa? Zəhmət olmasa, geniş müzakirəni, hər biriniz atasız, hər bir anasız. Xahiş edəm, söz sizindir, buyurun. Baxın, heç bir, yəni o Elnuru axtarırsız, ata olaraq sizin heç bir haqqınız yoxdur Elnurun üstündə. Yəni, mən qınamıram siz 8 dəfə tutulmuşsunuz. Xeyr, mən qınaya bilmərəm. İnsan aldı, insan başına hər bir iş gələ bilər. Amma bir dəfə, iki dəfə, üç dəfə bu qədər səhvlər siz bəs evladınızı düşündünüzmü bu etdiklərinizə görə? Siz bugün hansı haqdan danışırsınız ki, mən haqqım var üstündə, məni axtar, mən razı deyiləm.
heç bir haqqınız yoxdur və bu gündə əlbəttə ki siz bu günləri birinci elə siz bir yaşamağa bir ev axtarırsınızsa, yəni evladınızı haqsız çıxartmayın. Hələ birinci özünüzə, yəni bu üst başınıza baxın, özünüzü bir çəki düzən verin ki, bu evlad sizi qəbul edə bilsin. Mən düşünürəm ki, siz bu sözdən heç bir haqqınız yoxdur. Yəni, heç bir haqqı yoxdur bu atanın. Niyə haqqı yoxdur? Bəli, o uşağın dünyaya vəsilə olmasında bir köməkliyi göstərib, belə ata olub. Siz bilirsiniz yəni, mən o nə dedi? Çox... O dedi ki, Əlbəz mən ki, deyir, getdim Gəncəyə getdim. Deyir, haqqım var. Yox. O uşağın dünyaya gəlməsinin səbəbkarı bu atadır. Haqq deyil o. Haq onu boya başa çatdırmaqdır. O xanımının yanında olmasıdır. O kişinin həyatını biz bilmirik. Niyə görə o həbs həyatı yaşayır? 8 dəfə mi? 8 ola bilər. 8 dəfə hansı səbəblərə görə? Amma biz onun dərinliklərini bilmirik axı. Mən bunu düşünürəm. İttiham eləmək asandır. Bu günləri hər kəs ittiham eləyə bilər. Mən onun tutulmağını ittiham etmirəm. Yaxşı, deyəlim, ata səhvdir. Valideyn səhvdir. Birincisi, atanın səhvi övladın düzüdür. Bu bir mənalıdır. Ananın səhvi övladın düzüdür. Atadır, anadır, bu dəyişməz, bu müqəddəsdir bir övladsın. Amma, yaxşı, oğul olaraq sən atanı niyə axtarmamısan? Harda axtarsın? 8 dəfə atan... Sən yerdən göbələk deyilsən ki, yerdən çıxasan. Mən razı deyiləm. Niyə axtarmı? Axı dəfələrlə özü də etiraf edir ki... 8 dəfə. O insanın haradasa 3 ildir bu... Özü də dəfələrlə etiraf edir ki, mən dəfələrlə getmişəm, onun anasının yaşadığı ünvana mənim adımı eşidib, övladın qaçırdı, bu evi satıb, ünvanı hər dəfəsində dəyişir. Ata, valideyn nümunə olmalıdır. Yəni, bir valideyn bir oğul üçün nümunə deyilsə, mən o ananı da qınamıram. O ana ona görə qaçıb. Çünki... Ata bir dəfə səhv eləmişdi, məhbəs həyatını yaşamışdı, düşmüşdü, düzümü? Məhbəsə düşmüşdü. Həmin ana o övladın əlindən tutub, atasını aparıb göstərə bilməzdi. Bəlkə ona bir mənəvi dəstək olardı. Bəlkə ona stimul verərdi, həyata qaytarardı. Biz İlham məlim, biz bilirik mi ata nə üçün tutulub? Məhbəsə düşən kişilərimiz azdı mı? Nə olar? Biz bilirik mi ata nə üçün tutulub? Bəlkə ana utanıb, evladına nümunə olmaq. Hər nə üçün tutulub, o nümunə deyil. Baxın, oğlanlar, oğlanları tərbiyə etmək çox çətindir. Nə mənada? Çünki oğlanlar... Atasız böyütmə tərbiyədir. Belə bir ata ilə böyütmək bəli. Yəni, bu günləri o uşaq ata səslənəndə, ata adı səslənəndə bir qəlbində sızıltı yaramırmı? O uşaq kimsə ata adı çəkəndə, onun qəlbində bir... Mən sizə bir söz deyim, bir insanla həm həyat yoldaşı, Həm evladı, həm də öz doğma bacısı üz döndərib. Bəli. Baxın, bacı da öz evladı... Baxın, Peyman bəy, bacı onun ata yurdunu satıb qaçıb. Onu qardaşını axtarmayıb. Bir, bəzən deyirik, biz də deyirik də həyat yoldaşıdır, amma sənin öz bacın. Qurban sizə, bacı qardaşı qoyağı kənara gözümüzün qabağında əyanı sübut öz balaları mal mülkə görə bu kişini çöllərdə qoyur. Biz nə qoyub, nə axtarırıq? Öz dost doğma balaları, qalmış da onun bacısı, qalmış da onun qardaşı. Dünya malı dünyada qalacaq. Sultan Süleymandan o tərəfəsi yox idi, gedənə nə apardı? 2 metr ağ kəfən. Sadəcə onlara, heç bacı qardaşı. Fakt gözünüzün qabağında da öz doğma balası. Mən bu faktda atanın yanındayam. Amma mən bu faktda atanın yanında ola bilmərəm. Bəs ona görə də, dünya malına görə də qardaş içəriyə girən kimi həmin o bacı qardaş qardaşın içəridə olmağından istifadə elədi, məhbəs həyatı yaşamağından. İstifadə eləyib o mal mülkü ələ keçirdi. İndiyənə qədər ona bir iki dənə çörək alıb aparmışlar ki, bizim qardaşımızın da burada haqqı var. Əgər bir bacı əgər öz qardaşından imtina edirsə, bir xanım öz balasından axı nümunə deyil bu ata. Niyə? O qədər məhbəs həyatı yaşayanlar var. Biz bilmirik nəyə görə məhbəs həyatı yaşayanlar. Baxın, Peyman bəy, 8 dəfə yox. Onda yaxşı bir tərəfdən biz deyirik ki, çətinliyə düşən insanlara həyatımıza çıxdaş eləməyə, psixoloji dəstək ola, mənəvi dəstək ola. Yaxşı, məhbəs həyatına düşmüşdü. Həmin o həyat yoldaşı. Axı, bunlar and içəndə, həyat yoluna qədəm qoyanda, Cavanşir müəllim. Bunlar and içmişdilər ki, pis günümüzdə, yaxşı günümüzdə bir yastığa baş qoyacaq. Çətin günümüzdə bir-birimizə dayaq olacaq. Onların heç nigahı olmayıb ki, ona görə də uşaq ananın adındadır. Özü də dedi axı. Nigahı olmaya bilər. Sadəcə onlara bu həyat yoluna çıxıbsa bir-birinə dəstək olmalıdır. Bir-birinin əlindən yapışmalıdır. Pis günündə, yaxşı günündə. Övladına da deməliydi ki, ay bala, bu sənin atandır. Nə olar? Bir çətinlik üzündən, bir səhv ucbatından. Pis və ya yaxşı bu məhbəs həyatı yaşayır. Amma bu sənin atandır. Həyatın işin bilmək olmaz. Yaxşı, 5 gündən sonra o qadın başı yerə qoyub ölsəydi. Həyatın işin bilmək olmur da.
Düzdür mü? Etibar da yoxdur. Nə olacaqdı? Heç olmasa o övlad bilməli idi ki, onun atası var. 5 gündən sonra, 1 ildən sonra o içəridən çıxacaq. İcazə versəz mən də bişərməcəm. Söz sizindir. Buyurun, sözlər buyurun Cavaşı müəllim, buyurun. Ekspertlərin də sözlər. Başını yerə qoyanda. Amma Cavanşı bəy, bir dəqiqə sizdən əvvəl bir söz deyim. Ondan sonra inşallah geniş şəkildə deyim. Mən burdan xalqımıza səslənirəm. Hal-hazırda süjetdə izlədiyiniz Ülvi bəy bütün əlaqələrimiz kəsilib. Biz onun telefon nömrəsinə zəng vururuq, zəng çatmır. Onunla bağlı bir xəbərimiz var, amma onu tapa bilmirik. Xahiş edirik, bunu onu tanıyanlar, görənlərdən, bilənlərdən çox xahiş edirəm ki, bizimlə əlaqə saxlasınlar ki, biz Ülvi ilə danışa bilək. Bizim qaynar xəttimiz 055-254-5104. Ülvi bəy görənlər, tanıyanlar, babur, bu kişini yanından keçirsiniz. Bizə zəng vurun, danışdırın bizi. Həm narahatıq, həm də ona bir xəbər vermək istəyir. Xəbərimiz var, tapa bilmirik onu. Cavanşir mənim, sözünüzü unutmayın. Deyirəm, Ülvi bəy. Üzr istəyirəm, Cavanşir mənim, qurban olaram sizə. Buyurun, hal-hazırda Şirinbala kişinin qızı xəttədir. Bizim əlaqə yaratmaq istəyir. Bir dənə onu, Zəfər bəy, gətir. Hə, gətir görək nə deyəcək. Ay, sağ ol, gəti görək. Bəli, bəli. Salam, mələyikim. Salam, salam. Salam, xanım, siz hal-hazırda canlı yayımdasınız. Sizi Space televiziyasından, yaxşıya doğru verişindən İlham Mirzəyevdir, narahat eləyən. Salam. Salam, mələyikim. Necəsiniz, yaxşısınız? Mən sizin verilişlərinizə baxıram hər zaman həvəslə. Allah razı olsun sizdən. Siz düzgünlüyə doğru danışırsınız orada. Allah sizdən də razı olsun. Siz yəqin ki... Mən çox razıyam sizdən. Sağ olun, teşəkkür edəm. Yəqin ki, efirə baxırsınız da. Düzdür. Mən indi mənə qolumlarım dedi. Atanızı görürsünüz. Utana, utana. Niyə utanırsınız? İnanın ki, utana, utana. Yox, niyə utanırsınız? Mən atam orada düz danışmır, ata deyə, hamı atasını istəyir. Bəli. Amma atam o qadına sözlərinə aldanır, yalandan da yarışır. Yəni, o qadını, deyilə gəldi, o qadın pul istəyir. Deyir, atama örgədir ki, ged evi sat, balalarıma qarşı çıx. Oğlanlarını peç nədən pisləyir. Valla, gedin bir dənə sorğu keçirin. Çox xayiş eləmirdi mən. Elə bil ki, o sorğu keçirdin, görün ki, qonşular atamdan razıdır. Mən ona ata deyirəm, mən o hörmətini saxlayıram, gəlsin lap bizdə qalsın, gəlsin qalsın, mən ona baxaram. O qoca vaxtında o qadının hiləsinə uyur, o qadın onu örgədir. Olar ona sual verir. Gedəcək, bir dəqiqə sizə bir söz deyəm, bax, qadını nədə günahlandırırsınız, əsas. Qadını mənim anamdan ayırdığı üçün, o sonsuz qadında onun evladı yoxdur, istəyir qardaşı. Qardaşı balasını verir. Anozun vaxtından ayrılıb bu. Hə, o mənim atam. Bu çətinliyi anamla dözmədi də. Yəni, uşaqların böyüyən vaxtında, bizim yeni yetmə vaxtımızda, yəni ki, köməkliyi dəymədi bizə. Yəni, qardaşlarımı yəssiz qoydu. O qardaşlarım öz gücünə. Bir dəqiqə. Anamı sayəsini. Nüşkə ediyəsi salmadım. Xanım, bir dəqiqə. Güçəyirə xanım. Öz adını keçirdi, bunu qeydiyəsi salmadı. Kimi? Gözü. Atam ondan qorxur. Siz yaşayırdı. Bunu öz adına keçir, bunu qovuyurdu evdən. Atam ondan qorxur. Hər saat 2 yaşı var. Mənə qorxur məndən. Mən adam genç adam. O qadın polisdən qorxudur ona. Bir-bir danışsın da, bir-bir danışsın. Malların keçməyir. Hamınız, siz də. Bəli, Allah var. Orada göydə Allah var. Mən Allah hal edirəm. Sizə bir söz deyim. Ay Gülçöyrə xan, bir dayanın da. Bir deyək ki, gözlüyüdür. Mən xanımdan söz soruşam, kişinin qızından söz soruşam. Bax, sizin atanız niyə onda onun yanında yaşayır?
Ona görə ki, o elə bir çətinlikdən çıxdı, tək qadındır, orada əziyyəti yox. Hansı çətinlikdən? O, at qardaşlarıma köməkliyi dəymədi. Hə. Yəni ki, bizi oxumaqda tork anam işlədi, əziyyət çəkdi. Sonra o mənim qardaşım, Maiz qardaş. O əziyyət çəkdi yaxşı, anamla bərabər. Bak, gəl mənə bir söz deyim, mənim balam. Mənim əziyyətim olur. Mənim qızım. Mənim 55 yaşım var. 55 yaşınız var, onda bacım deyirəm, qızım demirəm. Qulaq asın, mənim bacım. Bak, atanızın sizin həyatınızda nə kimi rol olub, nə əmək olub, nə zəhmət olub? Atamdır, çox istəyirəm onu, ata kimi çox istəyirəm, amma atamın əziyyəti olmayıb bizim üzərində. Mənim anam olub, anam işləyib. Anam həm kişi olub, həm qadın. Mənim anamın əziyyəti yerdə qalmayacaq. Xanım, sizin bu ata... anamın evlərini satıb vermək istəyir bu Gülçöyrüyə. Aha. Sizin ananızın... Axı, indi sizə bir söz deyim. Eşdiyimə görə məhkəmə, məhkəmə... Atam bizim kimi 4 uşaqdan atqaz eləyib. O hə. Evləri etiraz eləyib sizdən. Halbuki o qardaşım qalırdı orada, qardaşlarımın da. Bir dəfə olsun nəvəsinin əlindən tutub məktəbə aparmayıb. Bu nə babadır? İndi sizə bir söz... Siz... Eləyir, bizi sizə bir söz deyim, baxın, atanız, siz evlatlar orada kim var qeydiyyatda uşaqlardan? İçib. İlham əlim, içki içib, yıxılıb, atıb qardaşlarım, səki qardaşlarım diyor. Halbuki kameralar görür ki, mənim qardaşım həmin vaxt işdə olub. Böyük qardaşım. Nedir yalan danış, o qadın onu örgədir, valla örgədir. Bilmirsiniz o qadın, dəlid o qadın başı çatmır. Mən... Ki, ancaq pul, mikrofonu ancaq qoydu kişi, ver kişiyə bir sərə xanım. Ailə maraqlandırmır, atsan maraqlandırmır. Bir dəqiqə, xanım, bir dəqiqə gör atan. Mən uşaqlar bu Mayıs nə oyun çıxadır, oğurluğa gedir, nə eləyir, türbəsi yollara gedir. Yox, yaxşı, qulaq asın, otur. Nə yalan danışırlar? Bir dəqiqə, bir dəqiqə. Bax, sən bir ata kimi neynəmirsən uşaqların üçün? Uşaqların üçün? Mikrofonu yaxın tut. Abşor, deyəm bir dəqiqə. Bir dəqiqə, bacım, qulaq as, bir dəqiqə. Abşorunda böyük qızım üçün, babı qız üçün. Əmsi oğluna verdi, Abşoronda toy elədi. A, toy eləmsən, pıl yığmısan. Yox, yığdım dedi, mənim ki, eləmişəm, köçürmüşəm. Qulaq asın, sonra nə eləmsən, balaları nə eləmsən? İlham məlim, biz yaxşı övladıq, dördümüz də ki, oxumuşuq, tərbiyəsini saxlayırıq. Nərgiz xanım, bir dəqiqə gözləyir, zəhmət olmasa. Biraz sakit olun, qulaq asın, indi bir dəqiqə, narahat olun. Buyurun, buyurun, İlham məlim. Nərgiz xanım, biz sizinlə əlaqə saxlayacaq, biz başa düşürük yavaş-yavaş, sizinlə əlaqə saxlayacaq, biraz sakitləşir. Heç olmasa bir evlatlar. Nərgiz xanım, biz hal-hazırda reklama çıxırıq, biraz şeyini biz sizinlə əlaqə saxlayacaq mütləq. İlham əlim, düzgünlük böyük şeydir. Verilişdən sonra Nərgiz xanımla danışacağım sizin qızınızla. Onu xüsusi dəvət edəcəm bu studiya. Mən əminəm ki, Nərgiz xanım gələcək və qaranlıq məqamlara aydınlıq gətirəcək inşallah. Bir bayaq Ülvidən danışdıq biz. Cavanşir müəllim, üzr istəyirəm Cavanşir müəllim, zəng gəldiyinə görə şeylə, buyurun, nəsə demək istəyirdiniz. Buyurun, buyurun. Deyirsiniz ki, atanız o evi satıb bu xanımla bir yerdə yaşayır. İndi o yaşayır, o onun öz həyatını yaşayır. Ananızdan ayrılıbdır. O evdə 4 uşaqdır da, düzdür. O ev satılanda vərəsə kimi 4 yerə bölünəcək. Hətta Nərgiz xanım iddia edir ki, anamın boşanmağında Gülçöyrə xanımın rolu var. Güya Gülçöyrə xanım boşaltdırıb. Əvvəla... Güya Gülçöyrə xanım... Əvvəla ananın boşanmağında Gülçöyrə xanımın rolu olmağı, olmamağını mən bilmirəm. Amma kişi bilər onu. O həyatı onlar yaşayıblar. Mən o işə qatışa bilmərəm. O ailə məsələsidir. Ancaq qaldı ki, burada mülkdən söhbət gedirsə, qoy satılsın ev, vərəsə kimi 4 yerə bölünənə buna nə düşəcək? Bədə? 4-də 1-i düşəcək də. Bu da onu istəyir, dədi. Bu da onu istəyir. İndi, yox, bir dəqiqə. Qız inad eləyir ki, satacaq, pulu belə eləyəcək. Vərəsə kimi bölünəndə 4-də 1-i düşəcək bu kişiyə qoy düşsün də, sənə dünyaya bəxş eləyən atadır da. Bu kişilər deyək ki, satan məndə bir otaqla alım, başımı dolandırır. Adı və salam da. Deyirsən ki, gəlsin, qalsın bizdə. İndi bu məsələyə sabah qaydacaq. Gəlib qala bilməz axı sizdə, o yaşadığı qadın var. Nətə gəlsin, qalsın sizdə. Bu belə. Qaldı ki, o qardaşın adını yadımdan çıxartdım. Tur, Ülvi, Ülvi.
Ülvi, mən narkomanı da uzaqdan tanıyıram. İçki aludəsi olanda. Sən narkoman deyilsən. Sən içki ilə başı qatan adamsan. İçkili insan həyatda... Soğukdur da. Yani həyatda 8 dəfə yox, 18 dəfə də cinayət eləyə bilər. Bu cinayətin biri oldu, ikisi oldu, üçü oldu. Adam bir başı daşdan daşa dəyər. Adam bir özünə gələr. Adam özünə bir, nəticə çıxardar. Nəticə çıxardar. Mən qardaşım, sənə baxıram buradan. Məni türmələrdə də yaxşı tanıyırlar, bayırda da yaxşı tanıyırlar. Xətirvə dəyməsin, dəyər də dəysin. Sənin üzvə baxanda yazılıb da sən kimsən. Bəlkəm səhv deyirəm. Bu adama deyə bilərsən ki, bu ziyalıdır. İndi yaxşı, yaxşı sizə deyim. Yaxşı sizə bir söz sual verim, Cavanşir müəllim. İndi yaxşı, bu adamın haqqı yoxdur evladını axtarmağa? Var. Haqqı var. Bəlkə evladın tapsa, yenidən bir gözə bir həyata sarılar, həyatdan zövq alar. Axı, qulaq asla. Aha, buyurun. Bir, evlad da ata kimi bundan xəcalət çəkir axı. O da var axı. O da var. Bax, hələ çəkiliş vaxtı burada şiram. O şiram ya... Yıxılıb. Qulaq as. İndi sən deyirsən yıxılıb. Ya içkili olub döyüblər, ya dalaşıb, ya yıxılıb, deyir... Vəlvələdən, zəlzələdən, axır ki, olubdur. Olub da, indi sən güya düz həyata qayıtmışsan. Cavanşir müəllim, olmazdı mı həmin övladı birinci dəfə məhbəs həyatı yaşayıb qutarandan sonra atasına yəli eləyərdi? Atasını, niyə olmurdu? Atasından... Balacı olub, o ata, o ata içəridə bilib ki, onun evladı olub. Bilirsiniz onu, bayaq dedi. Olmalı idi. Mən getdim, sonra eşitdim ki, mənim oğlum olub. Övladını axtarıb, həmin ana, əgər ana demək olarsa, niyə görə axtarmırdı öz həyat yoldaşı? İndi gəl belə bir sual qoyaq ortaya da. Bu adam birinci məhbus həyatı, ikinci məhbus, üçüncü məhbus, dördüncü, beşinci. Beşinci də evladla anası, bunun o oğlu olan ana, da arvadı ilə oğlu. Bunun yanına bir dəfə bir iki kilo çörək aparıblar. Onu da soruşaq da. Aparmayıblar. Məsələ aparmayıblar. Aparmayıblar. Deməli bu ailədə bütün bağlar sınıb da hamısı. Hər nə olursa olsun Cavanşir müəllim bərabər hüquqa malikdirlər. Necə ananın o övladın üzərində hüququ varsa, atanın da onun üzərində hüququ var. Onu da nəzərinizə çatdırıram ki, məhbəs həyatı yaşayarkən bu kişinin həyat yoldaşı tez-tez uşağı ilə özünün bir də gedək, uşağı yerin dəyişirmiş ki, bu kişi tapmasın onları. Dəyişirmiş yerlərin. İndi deyirik ki, bunun evladıdır, ata evladını, dünyaya evladını o gətirib. Evladı atan hüququ var, belə elə. Hüquqdan söhbət getmir. Bu evlad dünyada, əgər mən olmuşamsa, bunlar əyləşənlərin hamısı olubsa, o ata ilə ananın sevgisindən olan bir əsərdir. Onu yükləməyək ki, bunun borcudur, onun borcudur. Heç kimin borcu deyil. 17 yaşına çatdın, Almaniyada, xarici ölkələrdə. Nə gözəl söz dedi. Atıyla onu sevişib, gəlmiş idi dünyaya. Səhv deyirəm bəlkə. Yox, mən də razıyam ki, heç bir evladım... Sən mənim canım düz deyirəm. Özüm düz deyirsiniz də. Allahın dostu, 17 yaşına evlad çatır xaricdə. Buraxır başına, deyək, get başına. İmini cəhd eləməyiblər ki, ilhamı gətirsin də dünyaya. Gədə özünü saxlar. İlham deməli, ömrü boyu nökər olmalıdır ki, mənim dünyaya sən gətirmirsən. Sən get piyanistika ol, türmələrə düş. Pis işlərlə məşğul ol. Get orada, burada, sən mənim dünyaya bəxş eləmirsən. Qardaş, bu övladı dünyaya bəxş eləmirsən, sən bunun sonuna qədər də arxa dayağı olmalısan. Deməyə, onda ki, sən elə övlad böyüdü, 17 yaşına çatdı, götürə atakı. Mən bu dəfə, yəni, Peyman və bəynə razıyam. Mən pis yola düşsün, sonra da deyəcəklə, kimin övladıdır, Cavanşir müəllimi. Yenə də onun baş qaxıncı bizə gəlir. Bəs indi də deyilə kimin atası, deyilə filan kəsir. Elə ona görə də ana istəmir. Ona görə də ana istəmir ki, ata bu evladı görsün. Birinci dəfədir ki, mən Peyman müəllimdən razıyam. Bir dəfə düşər, iki dəfə düşər. Onda bir qadın hərəni öz adı ilə çağırsa daha yaxşı olar. Onlar psixoloji dəstək olmalı idi. Nə olar? Məhbəs həyatı yaşamışsa nə ilə? Heç bir. Gəl adaptasiya olun cəmiyyətə, gəl qoşul. Nəyinə, bir də bu səhvlərə getmə. Onun bir neçə dəfələrlə məhbəs həyatı yaşamasının elə səbəbkarı o qadındır. Bəli, o qadındır, ona görə də onun əlindən tutmayıb, ona dəstək olan olmayıb. Yaxşı, yaxşı. Bacı səfalətə sürükləyib, qarda səfalətə sürükləyib, arvat səfalətə sürükləyib. Nəyinə məlum olursun? Yaxşı, deyək ki, bu atanın günahıdır, yaxşı. Yaxşı, bu fərmanın günahı nədir? İnanma, həyat yoldaşına inanmaq.
güvendir, inandı. Çünkü Fərman bəy də öz ailəsi ilə bugün onun problemi odur ki, öz ailəsi ilə onun kəbini oldu da, yəni qanun nikahı olmadığına görə bugün o haqqını tələb eləyə bilmir. Burada artıq vicdan məsələsinə qalıb. Yəni biz bugün neçə illər bir yerdə yaşadığınız bir həyat yoldaşı olub, düz evladınız olmasa da belə həyat yoldaşınız olub, bugün onu evdən çıxarıb da hara göndərirsiniz bir ürəyi dağlı, ürəyi yaralı bir atanı? Bəli. Mən elə gəlir ki, bu da bir vicdan məsələsidir. Bəs Allah, vicdan, yəni, haqq, ədalət. Mən elə gəlir ki, insanın ahını çəkmək çox çətin olar. Ola bilsin ki, Fərman da, Fərman kişi də o xanıma qarşı nəsə bir... Belə loru dilə desə, naxələfli eləyib, laqeydli yanaşıb. Ola bilər. Bax, siz özünüz qeyd edirsiniz ki, Fərman kişi, o xanım xəstədir. Bəli. Həyatda bir dənə evladı da yoxdur. Həyatda bir ataların da bir məsələ var. Deyir, insan öz haqq etdiyi həyatı yaşayır, günlərini yaşayır. İnsan öz əzab əziyyətini yaşayırsa, deməli, Allah Tala onu ona yazıb, buradadır, var. Siz onu yaşamalıydınız, bu heç. Amma bu günləri sizin övladınız dünyadan köçüb, Allah ona rəhmət eləsin. O qadının heç bir günahı yoxdur. O qadın da bugün onkoloji xəstədir. Belə deyəlim, o qadın onkoloji xəstədir, düzdürmü? Bəli, bəli. Pis vəziyyətə düşsəydi, yataq xəstəsi olsaydı, siz o evi satıb o xanımın üzərinə qoymayacaq idiniz? Məcbur. Və niyə bu günləri davası eləyirsiniz? Fərman ki, mən dava eləmirəm. Axı, onkoloji xəstədir. Yox, mən... Neyləsə ev alsın, versin. Elə bir ki, satıb canının üzərinə qoy. Axı, bir yastığa baş qoymuşsunuz o xanımla. O deyil, bir yerdə rək də, bunu bir yerdə qalaq. Necədir? Mən bir gün də deyirəm, gəlsin bir yerdə yaşa. Yox, yaşamırsam, mən hara gedim? O deyir ki, mən demirəm ev satmasın, adına keçirməsin. O da ev mövzusu açmazdı. Amma... Deyərdi, mənim həyat yoldaşımla barışdırır. Qulaq as, qulaq as. Bu kişi deyir ki... Bağışlayın, mən məhkəmələrdə, bir il məhkəmələrdəyəm. Bunlar ev davası. Bu kişi deyir ki... Mən hər yerdə deyirəm ki, xanım gəlsin evə. Bir dənə balaca daxma olmalıdır ki, mən satılsın, mənə müəyyən balaca bir nəfərlik. Bir daxma olsun ki, başımın üstündə dam olsun, yağışın altında, qarda, çoğunda qalmayır. Mənim əziyyətimlə tikirir. Bax, bunu bildik. İndi gəlin bura gələ çıxaq ki... Oğlumla daşı-daş üstündə qoyub tikmişəm, əziyyət çəkmişəm. Bax, belə verilişlərin getməsinin nəticəsi nədir? Nəticə odur ki, hüquqlarınızı bilin. Qabaqcadan, ay gedək kəbin kəstirək, zaksı sonra kəstirik, ay deyə-deyə gəldin çatdın bir 50-60 yaşına, 70 yaşına, sonra da arvad səndən üz döndərdi qardaşının sözü ilə, ev tihdin elə, sənə dedilər ki, çıx bayraq. Bəs vaxtında niyə kəbin kəstirmirdin? Vaxtında niyə ora sən qeydiyyata düşmürdün ki, gəlib indi burada oturmadın? Sənin kimi minlərlə adamlar var ki, hüquqların bilmir. Qadın da var, kişi də var, nəvə də var. Ay, Cavanşir müəllim. Olmur, ey, belə. Cavanşir müəllim, siz də, biz də, o kişi də sovet təfəkkürü ilə yaşamış insanlar yadınıza gəlirdi. O vaxtı bir dənə sən öl sözünə... İnsan var idi, qan batırdı. Milli mentalitetimiz var idi, aqsaqqalımız var idi, ağ bıçaq var idi, el qınağı var idi. Yəni, heç vaxt deyibəzlərdə ki, məsəl üçün, bu Cavanşir müəllim, məsəl üçün, əziyyət çəkib bunun haqqını yiyək. Çünki bir dənə el-oba deyərdik ki, haqqı şeyə ayıb olsun. Yəni, orada xırdalanda bütün qonşular, qonum qonşular hamı bilir ki, bu kişiyə o evi dikib. Əlinin qabarı ilə, zəhməti ilə, zülümü ilə, yaxşı onu, bu kişinin günahı odur ki, həyat yoldaşı inanmaq, güvənmək. Qardaş, bu evi tikəndə birinci sənədləşdirərdin də. Yaxşı, deyirik ki, əşi, sən Allah, o nikah, o birisi, bu birisi, məsəlçədə bəzi hallarda deyirik, boş şeydir, təkdə bircə sevəsən, ürəkdən inanasan, bağlanasan, yaxşı, bu da inanıb, bağlanıb, amma... İlham Əmdək, biz qarşı tərəfi dinləyə bilmirik. Bəlkə qarşı tərəfin bir tutarlı bir cavabı var. Bəlkə bir tutarlı, yəni hansısa bir məsələsi... Hələ ki, qarşı tərəfdə bir cavab yoxdur. Ona görə də biz hələlik bu kişinin sinəsi dağlı kişi inanmıram ki, oğul itirən bir ata yalan danışsın. Yox, biz kişinin yalan danışmağına görə demirik. Sadəcə olaraq, onlar da ola bilər ki, onların da argumenti ola bilər. Onların da əllərində nəsə... Onların yəqin argumenti odur ki, mənə ilə gəlir ki, mən öz fikrimi deyirəm bunu. Yəni, artıq o qadının qardaşları bilir ki, bunların bir evladı yoxdur. Qadın da onkoloji xəstədir. Yəqin nəsə olub eləyər. Bu kişi ailə qurar başqasına, ev başqasına qalar.
bazar. Amma onu da bilin ki, hər bir onkoloji xəstə dünyası dəyişmir. Yazını yazan Allah, qurban olma Allaha. Adam var ki, onkoloji xəstə olur, ona 3 ay vaxt verir, Allah ona şey, onun için şey, yaşadır. Valla, bir de görsen o nenem rəhmətli deyirdi, deyir, yatan öküz ölmür, duran öküz ölür. Yani Allaha qurban olum. Valla, hə. Yani onu bilmək olmaz, Allah göydən baxır insanı. Qurban olduğum Allah ömrü yazıb. Ama bu kişinin de haqqı var, yani buna da haqq verir. İlham Əli, buna da yaşayış yeri verir. O torpaq, o xanımın, yani bir nikahda olduğu xanım. Bir sot torpaq de, bir sot. Qardaşlarının adını olub da, düzdür mü? Elə qeydilər. Sadəcə olaraq, üzr istəyirəm. Bir dəqiqə, bir dəqiqə, yani. Onun qardaşlarının adını olub. Düzdür mü fərmayiş? Onlar mən əvvəldən izah edeyim. Bütün bu fikirlər bir dənə cümlə ilə. Bunu sizə sənədlə vermirlər. Sadəcə olaraq. Yaxşı, Fərman Bey. Bacılarına xatir. Bacılarına xatir. Bir il biz bu adamla evlənmə fikrində döyüldüm. Mənim evim yoxdur. Ay Fərman kişi. Mən bax belə Allahdır. Qardaşları verirlər də bacılarına. Ay Fərman kişi. Bir dəqiq, bir dəqiq Fərman Bey. Bir dəqiq. Mən izah edeyim. Sizə yaxşı izah edeyim. Sonra müzakirə edin. Yaxşı izah edin də. Bir il paşlı tamam oldu. Mən dedim ki, mən balamı əlindən tutup hər gün aparam məktəbə yasamala. Gətirirəm, kirədə qalım mən. Yani ikinci problem lazım deyil. Mən evim yoxdur. Mən gözləyirəm biraz əlimdə imkan olsun. Qayıdım uşağımla gözləyib. Doydum Azərbaycandan. Rusiya getmək istəyirəm. Bunlar mənə qayıtdı ki, bax, qardaşları, bacıları, hamısı. Allah qəni qəni rəhm edir, çox gözəl bir atası var. Mən ölənə qədər elə bir, belə necə deyim, əsil. Azərbaycan kişi. Demiş ki, gedin deyin, biz köməkliyə deyərik. Bunun böyük qardaşı gətirdi məni bu həmin. Oranı mən sizə, heyib ki, vaxt, mən vaxşı telefondan başım. Çəkib indi göstərsəyim, Allaha and olsun, balaxan zibirliyi yalan olardım yanım. Dedi, bax buradır, yarımçıq tikilidir. Bunlar tikməyib, devlət. Sovet dövründən tikilmə bina. Başa düşdürmə, yəni qardaşımdır da ora. Ev eləyə bilərsən, dedim, çalışaram. Qaz yox, işıq yox, su yox, heç bir şərait yox. Mən axı əziyyətlər çəkdim. Bax, burada deyirik ki, qadın, qadın düzdə bizim başımızın tazıdır. Bəs yaxşı, biz kişilər kimə inanaq, şeytana inanaq. Bax, burada məni yandıran o ki, mən bugün də, mən sonuncu məhkəmədə dedim, vallaha mən istəmirəm bu qadını, doymamışam, yəni bezməmişam, sözümün qısası. Gəlsin gedə evə, gəlsin gedə evə. Bu, əvvəl elə danışmıyor. Başmaq istəyirsiniz, hə? Yox, mümkündür. Əvvəl elə danışmıyor. Orada elə dedim, yox da, deyəsən burada o şey mümkündür. Çünki istərsəmə bu insan beyninə yeridiblər ki, sən daha heç kimə lazım dözün. Otur burada qoca anağa bax. Çörəyi verik, ayda filan qədər peyc al. Xanımın qardaşları oranı sizə vermişdilər, sizə yox, öz bazılarına hədiyə vermişdilər. Mənə görə, oturmuşdu atasının evində. Qardaş, qanı qanındandır, canı canındandır, bacısına vermiş, sizə görə verəcək, yaz kişiyə. Mən də bahsədə çoğulmuşam da, biz ailə qurmuşuq, mən kirədə qalanda gedim sözümü. Ay, Fərman kişi, qulaq asa, boğazım ağrıdı, ayla qışqırmaqda, bir dəqiqə qulaq asa. Fərman kişi, sizə bax, bir dənə son sual verirəm. Az öncə dediniz ki, onun beyninə yeridiblər ki, yəni yoldaşın, heç kimə lazım deyilsən. Bəli. Amma indi mən sualı sizə verirəm. Sizin o həyat yoldaşınız həqiqətən mi heç kimə lazım deyil? Yoxsa sizə lazımdır? Mənə lazım idi. Bəs indi? Sonuncu məhkəmədə, mən valla özüm də məhkəmədə. Bəs indi? Məhkəmə nə qərar çıxartdı? Bəs indi? Abşeron məhkəməsi qərar verdi ki, mülk tanınır bu adamındır, sən oran dedim. Ha? Bəli, dedim, bəs yaxşı. Mən hara gedim. Heç inanın Allaha cavan ki, mən Sovet dövründə belə məhkəmə mən rast edim. Yaxşı, qulaq asın. Sovet dövründə tavaş, su deyirdilər. Dedim, siz nədən bir tərəfə... Nikahınız olmayıb. Mən zülümlə bunu, sənətləri bir Allah bir hansı zülümlə verdim, Sumqayıt apellyasiya. Orada biraz araşdırdılar, ora bura. Qərar verəndim, mən hakimə belə baxdım. Evlad rəhmətə gedənə qədər sənət yox idi. Onun qardaşım 5-6 evi var. Evlad rəhmətə gedəndə bu kişinin başı qarışır, yasa. Mən başım yasa qarışır. Sənətlər düzəldi. Sənət doldur. Sənət İlham müəllim, qardaşların adına olub da o torpağın sənətləri. Yox, baxın, Fərman... Evin kupsu, o evə aid heç bir sənət olub. Başa düşürəm, imami mülkü olub. Çünki altının
sənədi olub, amma tikintinin olmayıb. Torpağın olub da, torpağın. Hədə, qardaş, tikinti altının sənədi varsa, torpağın sənədi varsa, rəsmi qaydada icra hakimiyyətinə müraciətini məlumatlandırma icraatı deyirlər ona. Kimiz burada tikinti? Baxın, Fərman... Deməli, mən yaşadığım mülkdə bir hektar torpaq, 32 dənə ev tikilib. Fərman bəy... Sənət verildi, mən 18 sənət verildim. Fərman bəy, Abşeron məhkəməsini burada gəlin yarğılamayaq. Yox, yəni heç qanunla, araşdırmadan mən qərar verdim. Abşeron məhkəməsi qanunla, qanuna baxır və qanunda da torpaq onların adındadır. Və sizin də kəbiniz olmadığına görə, sizin zaksınız yoxdur, yəni qeydiyyə dövlət rəsmi yalnız olmadığına görə, Abşeron məhkəməsinin qanunu yox, budur. Yox, yəni sizə bir söz deyim. Qanunu... İndi sizə bir söz deyim, Vəfa xanım. Elə o, bu kişinin, Fərman kişinin oğlunun da dünyasını dəyişməyi hələ bu evin üstündə olur. Bəli, bu evin davasını aşıq evdən çıxdı. Niyə görə? Bir dəqiqə imkan ver, bir dəqiqə. Əgər Fərman kişinin oğlu qeydiyyata düşsəydi bu evdə, heç olmasa normal bir yerdə işə düzələrdi, yaxşı bir yerdə işləyərdi. Amma hara getdisə, heç yerdə qeydiyyatı olmadığına görə, ona görə də uşaq getdi, orada işlədi, dünyasına dəyişdi. Rusiyadan evlat gətirmişəm, böyütmüşəm, əskəri baxmadım. Mənə dedilər, özün harada... Və siz özünüz harada qeydiyyatdasınız? Mən Ağdaş rayonunda doğulmuşam, böyümüşəm Bakıda internatda. Yox, qeydiyyatın haradır, qeydiyyatın haradır. Mən, Cavanşir, mən Rusiyada... Bakıda orada doğulmuşsan, internatdadır qeydiyyatın. Yox, bəli. Mən... Qeydiyyatın internetdadır, internetdadır. Yox, Ağdaşdadır. Mən Rusiya vətəndaşı olmuşam. Rusiya vətəndaşı olub. Mən Rusiya vətəndaşı, gəlmişəm burada hadisə... Bəs indi hara vətəndaşdır? Hadisə baş verib tutulmuşam. Səvac hökumət dağıldı, məni Azərbaycanın vətəndaşımı doğulduğum Ağdaşı onunla qeydiyyata. Mən də təqdim edəndə uşaq dedi, dedim, valla mənim vətəndaşlığım, evim eşiyim qaldı Rusiyada. Amma özüm doğulduğum yer buradır. Dedi, sən apar oranın bayan Heç kimə də heç nə demə. Fərman kişi. Fərman kişi, bir dəqiqə. Sən Rusiyada da ailəli olmuşsan da. Yox, mən elə birinci ailəm... Birinci ailə olub, birinci ailə olub, Rusiyada olub, qızı orada qalıb. Qulaq asın, Rusiyadan söz düşü, söhbət düşünmüşkən, gəlin yeri gəlmişkən, gəlin qızınız mətanətə buradan səslənək. O mətanət bəlkə də bizi izləyir və yaxud da eşidənlər, bilənlər sizin dilinizdən nəsə eşitmək istəyir. Mən sizə bir söz deyim, onu tapmaqda sizə dəstək olacaq. Müraciət elə qızına. Əlbəttə, tapısa mən... Bax, mətanət bax orada, bax bu kamerə. İnanma Allah, oğlumun toyundan sonra biz getmək istəyirəm. Bu kamerə tut, de sözünü. Baba, baba, səbi, baba, baba. Bax, bu kamerə, ışıq yanacaq. Baba, indi de, sözün nədir? Elə bir mətanət yanıb orada. Sadəcə olaraq görmək istəyirəm. Mən, yəni ona demirəm, ehtiyacım yoxdur, evladımdır. Görmək istəyirəm. Adını, soyadını. Şəfiyev Mətanət Fərman qızı. Şəfiyev Mətanət Fərman qızı. Anasının adı? Anası rəhmətə gedir. Bilirəm də anasının adı? Qalina olub. Qalina. Hansı rayon? Anasının adı Qalina. Atasının adı Fərmandır. Anası o vaxtın nəmin elə olub. Lipitski şəhərindən. Bəli, Lipitski şəhərindən. Siz əminsiniz ki, adını dəyişməyib? Bilmirəm. Mən yalan deyərəm. Sonuncu dəfə, nə vaxt məlumat almışsınız? Sonuncu dəfə.
ilə, zülümü ilə tikilmiş evi onun əlindən alıb, heç olma, mən bilmirəm. Bəlkə də fərman kişinin özünə məxsus günahları, səhvləri olub. Amma hər səhvin düzəltmə qaydası var. Onun üçün də mən sizi, fərman kişinin həyat yoldaşı, nə olsun məhkəmədə nə oldu, nə olmadı, buna mən bayaq da dedim. Amma gəlin, ürəyinizin səsinə qulaq asın. Siz fərman kişi ilə bir damın altında qalmışsınız, bir yastığa baş qoymuşsunuz. Məhkəmə salonunda boşalıb və 3 aydan sonra gedib təzədən nikah kəstirənlərimiz var. Mən minlərlə adamlar görmüşəm. Mən inanmıram fərman kişi nəsə səhv eləsin. Onun səmimiyyətinə çox inanıram. Danışıqlarına inanıram. Onun hərəkətlərinə inanıram. O cür qəlbin yiyəsi inanmıram. Heç vaxt kiminsə qəlbi sındırsın. Küskünlük ola bilər. Ki, hamımız öz həyat yoldaşımızla həməşə sözlə olar, söhbət deyir, ev sözsüz gör, azabsız olmur. Amma onu, mən 7 qardaşın batısını görmüşəm ki, özgə çiynində tabutun son mənzilə aparılıb. Niyə ər-arvat deyirlər? Niyə deyirlər ki, ərlə arvadın torpağı bir yerdən götürülür? Niyə ömür gün yoldaşı deyirlər? Nə bilmək olur? Bəlkə siz də sabah sizi o hal-hazırda himayə edən qardaşlarınız yox, elə fərman kişinin çiynində aparırız. Bax, bunu da bilmək lazımdır. Bu mirankdır. Və onu da yadınızda saxlayın. Kimsə kimi, kimsə kimə nəsə yaşadırsa, yaşatdıqlarını yaşamamış bu dünyadan köçməyəcəksən. Bunu görə-görə, həyat bizə artıq dərs oldu. Həyat məktəb oldu. Gedib universitet, ali məktəb, hər bir şey oxuyursan. Amma həyatın insana verdiyi dərslər, həyat dərsi heç yerdə tədris olunmur. Sadəcə o göstərir. Və bunu yaşaya-yaşaya, yıxla-yıxla, dura-dura, müxtələşirsə, möhkəmləşirsə. Biz sadəcə müsəlmanıq, azərbaycanlıyıq. Fərman kişi müraciət eləsə ki, mənim qalmağa yerim yoxdur. İnanın, yüzlərlə Azərbaycanın qeyrətli, mərd, xeyrxalq oğlanları onu yerlə də təmin edəcək. Evlə də təmin edəcək. Amma o, çəkdiyi əməyə yanır. Necə əziyyətə yanır? Gəlin, kiminsə qəlbini yandırmayaq dünya malına görə. Çünki bir gün biz özümüz yanacaq. Allah deyir ki, qurban olum Allaha. Qəlb Allaha məxsusdur. Qəlb sındıran bilsin ki, kiminsə qəlbin sındırdınsa, qəlbin sındırdığın insan səni bağışlasa da, Allah səni bağışlamayacaq. Çünki qəlbi, Həzrət Əlinin buyurduğu kəlamdır bu. Yəni, qəlbi sındırılan şəxs səni bağışlasa da, Allah bağışlamayacaq. Çünki qəlb evi elə bir kəbi atırsan daş. Allah qismət eləsin ki, sabah eyni vaxtda, eyni zamanda buradan sizi salamlayayım. Çünki bugündən sabah etibar yoxdur. Sabah sizi inşallah Allahın köməyinə gözləyirəm. Sağ olun, Allaha əmanət olun. Beta çaylarının xüsusi sponsorluğu ilə yaxşıya doğru verilişinə baxdınız.